Nəcəfin tanınmış şəxslərindən biri belə nəql edirdi. Bir gün göy-göyərti satılan dükana getmişdim. Gördüm ki, mərhum qazi əyilib və kahı təmizləməklə məşğuldur. Həmin vaxt mən gənc tələbə idim. Mərhum qazi isə yaşlı və qoca idi. O, hər kəsin əksinə olaraq, köhnəlmiş, yarpağı qurumuş və böyük kahıları yığırdı. Diqqətim tamamilə onda idi. Nəhayət, mərhum qazi köhnə kahıları dükanın sahibinə verdi, tərəzidə çəkdi, əbasının altına alıb yola düşdü. Mən onun ardınca yollandım və dedim, ''Ağa, sualım var, sən hər kəsin əksinə olaraq nə üçün keyfiyyətsiz kahıları götürdün?'' Mərhum qazi dedi, ''Oğul, bu satıcı kişi sərmayəsiz və kasıbdır. Ara sıra ona yardım edirəm. İstəmirəm ona əvəzsiz bir məbləğ verim. Yoxsa əvvəlcə onun izzəti, şərəfi və abır-həyası gedər. İkincisi isə Allah eləməmiş pul götürməyə adət edər. İncə və nazik, yaxud da bu cür kahı yeməyin mənim üçün heç bir fərqi yoxdur. Bilirəm ki, zatən bunları alan olmayacaq. Dükanını bağlamaq və bunları atmaq istədikdə, tələfat və zərər çəkməsinin qarşısını almaq üçün mən də bunları alıram.''